kuşum. Öldüreydi aşkım heç nə. Siz ancaq ekrana tıklayın. Bir de uşaqlar bol bol yayını paylaşın da. Dırnaqların əladır. Sağ ol Nərgiz. Bax ürəyim gör necədir. Gör nə qişin geləmişim dırnaqlarımı. Sadə bir şey eləmişəm. Bax. Ama öz dırnağımda da, yani öz dırnağımı elətdim, çok qəşəkdir. Günel neyis eləyib dırnağlarımı, çok bəyənmişim dırnağlarımı, dəhşət. Minitolar, zəhmət olmasa hamı birer ekranları vursun uşaqlar. Sıfır makyajlanım, yani üzümdə heç nə yoxdur, heç bir şey yoxdur. İlk önce qəşək gecikmədən, çünkü bugünləri dərziyə gedəcəm. Ona göre işlerimi tez bazar həll eləməliyəm. İlayda, hoş gəlmiş sana İlayda. Ayda, həmişə sən gələsən. Ona görə təcili bir şəkildə uşaqlar hazırlaşmalıyıq. Hava da tutqundur. Çox tutqundur həm də. Bakabilir miyim? Sevinci krem. İlayda, kremi göstərə bilmərəm. Ey ayında, İlayda. Nəmləndiricidən başlayıram. Mat elə makyajı. Mat elə deyəndə ki, aşkım, dünənlərini aldığımı göstərməmişim mən sizə, indi göstərəcəm. İlayda, yayında göstərə bilmərəm, amma adını deyə bilərəm. Laroşdur nəmləndiricinin adı. Laroş. Məsəl üçün, mən burada yayında qalıram, axı, minnoşlarım, qızlar, ekranda. Tripotun işığı var da, tripotun. Bax, bunu görürsünüz tripotun işığını. Tripodun işığı olduğuna görə məndə elə bir ki, üzümdə ləkələr falan yaranır da. Başa düşdünüz, sizdə indi yox da siz bütün gün işığın altında qalmırsınız ki, biz yayında olduğumuza görə. Ona görə bu Laroşun bu kremi dəhşət qəşəydi də, yəni çox üzüm var, realda da belədir. Tamam İlayda, özəldən atarım sənə. Telefon demədim, tripod dedim. Bu var ha, mən belə çıxmaz realda, bax, realda dərimin kojusu da bax belədir, bax, tərtəmiz, heç nə yoxdur. Çünki bundan vururam deyə, bu qəşəkdir qızlar, axır dünənləri bir dən getdim, concealer da aldım, saçımı yığraat makyaj eləm, eləyəcəm, narahat olmayın. Uşaqlar, bir də sizə bir şey deyim, hamı vursun ekranları, minnoşlarım, hamı vursun ekranları, haydi çeyt. Baxın, görün nə qəşəngdir. Tanan Nikiko almışam. Bir dənə də, bilirsiniz nə almışam? Bir dənə də qəşəng, baxın, Kapkan. Xoş gəlmisən Kapkan. Baxın, görün nə oldum qızlar. Qızlar. Laroş da aşkım, bax, bunu göstərim. Laroş Posey. Bax buna. Bunları yalan. Bundan kim istifadə edib? Bundan aldım dünənləri bir dənə. Minnoşlarım. Qaşlarını düzəltdi. Özüm çəkmişəm Abdullayeva qaşlarımı. Bax. Bax qaşıma. Görsən. Bəndə də ondan. İlayda. Öldürəcəksən məni. Allah haqqı. Bunu indi sizlə bir yerdə yoxlayacaq. Minnoşlarım. Nə olsan 10-15 razıyım. Xoş gəlmisiniz. 3 gündən sonra səhifəmizə. Demək, qızlar, baxın. Göstər, aşkım, göstərə bilmərəm. Yayında reklam xarakterli heç nə olmaz. Minnoşlarım. Xahiş edirəm sizdən. Nə yazıb? Dərd ol, dərmanın olum. Canın olum. Heç kim yoxdur yayında, indi gözləyəcəm. Demək belə, L'Oreal'ın neçəsidir, belə pis çıxmasın. Nə desəniz də heç bir ağır reaksiya verməyəcəm. Nə yazırsınız, canınız sağ olsun. Necəsiniz Sevinç xanım? Çox sağ olun, təşəkkür edirəm, siz necəsiniz? Biz də yaxşıyıq, profilimiz indi açıldı. Açılar açılmaz girmişəm yayına. Uşaqlar, söhüş yazacaqsınız, canınız sağ olsun. Təhqir eləyəcəksiniz, canınız sağ olsun. Nə deyim valla. Yazacaqsınız,
şəkilli olan profilləri götürəcəm. Dövlət qayda qanun var. Onlarla özüm həll eləyəcəm dövlətimizdən. Belələri nə qəçə atacaqsa sizə hiss eləmirəm minnoşlarım. Ona görə yəni ki, sizə görə profilimi təzədən yenə bana atdıracaq deyiləm. Onsuz da əlimdən yanıqlıdırlar. Bir dənə jest gözləyirlər ki, agresiv danışım atsınlar. Ona görə lazım deyil. Nə yazacaqsınızsa canavı sağ olsun. Vicimə də deyil, hiss eləmirəm. Allah hamd olsun. Qızlar, L'Oreal'ın bu neçə nömrəsidir? 326, bak indi yoxlayacağım da bundan. 326. L'Oreal'ın 326. Qızlar, hələ yoxlamışsınız ki, nömrə də istəyirsiniz. Qoy bir yoxlayaq da ondan sonra. Bəlkə, nədonadır, bəlkə sizin üzünüzə getmədi. Mən Qarabuğday qızam deyə. Məndən belə bir şey çox ağ istəmirəm. Bir tık tünd istədim. Bu L'Oreal 326. Şişir deyiri. Bu da Kiko'nun 2 in burada yazılıb, yox, 30, Kiko'nun bu da 30, 30 nömrəsidir. İndi vurun ekranları, başlayırıq makyaja, bir dənə gözümün altını qəşək bir dənə nəmləndiririk. Nəmləndiricim də göz altına, klinikin nəmləndiricisidir, minitolarım mənim. Baxın, bax belə, çox az gözümüzün altını nəmləndirirəm minişqolarım. Minitolarım benim. Baxın, çox az. Bir az qoyuram, bircə damcı qoyuram. Mən əşizlər böləcəm. Siz nə edirsiniz uşaqlar neçə vaxtda? Haralardasınız? Görsənmirsiniz nəsə. Baxın. Oh my God, gördünüz qızlar, baxın. Gözümün altını, mənim gözüm, kimin, qızlar, sizə Xədicə xoş gəlmişsən, minnoşum, sevincim. Ay can sevincim, ay can. Uşaqlar, bir də qızlar, sizdən xahiş edeyim ki, nə qədər ekranları tıklasaz, o qədər mənim üçün yaxşıdır, minnoşqalarım. Nə qədər ekranı tıklasaz, nə qədər yayını paylaşsaz, nə qədər, heç olmayan 1-2-3 milyon olmalıyıq tıklanmayla. 2-3 milyon. Barista. Əkizlərin oğlanını at çöpə. Bilmirəm ki, əkizlərin oğlanlarını, yalan deyərəm, yəni, məlumatım yoxdur deyə bilməyəcəm o haqda. Görürsünüz uşaqlar, yalandan gəlib yazırlar ki, mən reaksiya verim, amma düşməyəcəm motorlara artıq. O kuşlar uçdu, baby. Dişiniz implantdır. Hələ implantdır, implant 3 aydan sonra sağalacaq. Necəsən, Seva? Yaxşıyam, siz necəsiniz? Ay, saçıma bulaşdı. Dərdi, baxın, gördünüz qızlar, ay qızlar, gördünüz gözümün altını qəşək bir dənə nəmləndirdik, baxın. Qəşək bir dənə gözümün altını nəmləndirdim. İndi isə neynirik, indi keçirik make-up apımıza. Yenə ağrı, ağrıdırdı, hə, nələr çəkdim, ay qız. Dişimin ağrısından nələr çəkdim, ay qızlar. Günə 4 dənə ketanol atırdım. Şükür ay Allah. 20 gündən sonra indi-indi özümə gəlmişəm. Maşallah qəşəksən. Çox sağ ol.